Salam əziz izləyicilərimiz, sözümüzü verilişin növbəti buraxılışında hər birinizi xoş gördük. Bugünkü mövzumuz teatr və teatrımızın bugünüdür. Qonağımız Əsas Teatrının aktyoru İmran Lalayevdir. Xoş gördük İmran bəy. Xoş gördük. Necəsiniz? Çox sağ olun, siz necəsiniz? Yaxşı olarsınız, təşəkkür edirik. Çox sağ olun. İmran bəy, ilk olaraq belə bir sual verərdim ki, teatr dedikdə ağlınızda nə canlanır? Belə deyim də, mən əslində uşaqlıqdan olub belə, yəni filmlərə baxırdım falan, sonra öz-özümə improvizələr edirdim, güya ki filan aktyoram, dalaşıram, nə bilim, nə belə şeylər, yəni ağlımda həmişə canlanıb uşaqlıqdan bəl. Həyat gətirdi, çıxartdı aktyorluğu yoluna. Yəni həyatımda, ağlımda həmişə o canlanıb ki, necə deyim, bir yerdəyəm, yəni xəyal kimi özümü təsəvvür edirdim ki, o filmə, adi bir filmə baxanda mən özümü o filmdə təsəvvür edirdim, belə bir şey. İmran bəy, nə üçün 21-ci əsrdə teatra maraq azalıb? Teatra maraq azalıb, Ola, bu sual biraz çətin sualdır, çünki belə deyim də, bizim xalqın yəni görüşünə baxanda çox insan gülüşə önəm verir, yəni komediyaya önəm verir. Amma teatrda yəni o qədər də komediyaya önəm verilmir, çünki yəni mən bildiyimə görə, çünki belə o qədər də yəni necə deyim, təcrübəm yoxdur o vaxtda. Bildiyiniz kimi yeni aktyorluğa başlamışam. Komediya üstünlük verir ən çox. Amma belə olmamalıdır. Yəni, ən çox dram, nə bilim, belə əsərlərə üstünlük verməlidir insanlar. Mən belə fikirləşim. Ona görə zəifdir. Komersiya bu sahədə daha çoxdur. Ona görə ola bilərmi? Yəni, komediya sahəsində. Ola bilər. Çünki bu sahə elə bir şeydir ki, yəni indi mən rejissorların adından danışıram, amma elə bir sahədir ki, yəni əgər ən çox gəlir, hardan gəlirsə, yəni cəmaatın istəyinə baxır o. Əgər cəmaat bunu istəyirsə, komediya istəyirsə, onlara komediya verirsən. Yox, əgər dram istəyirsə, dram verirsən. Ona görə komediyaya üstünlük verdiklərinə görə ən çox komediyaya üstünlük verirlər və bu vaxtı da indi bir çox filmlər, Azərbaycanda çəkilmiş filmlər çoxu komediya ilə bağlıdır. Düzdür, olmalıdır hər biri. İşdə dram olsun, onda komediya cüzi də olur, olur. Yəni, hər şey də var. Yəni, ona görə teatrda çox vaxt dramatik şeylər canlandırılır deyə ona görə insanlar yəni bilmirəm bizim yəni bizdə olan xalq ona yəni üstünlük verdiyinə görə teatra çox vaxt gəlmirlər. Və sizcə bizim Azərbaycan teatrlarında dramaturq problemi var mı? Yox. Yetəri qədər var? Problem yoxdur, yox. Çünki yetəri qədər eləyə bilirlər. Eləyə bilərlər, amma yenə də dediyim kimi tamaşaçının istəyi ilə şey edirlər, amma mən buradan yəni tamaşaçılarla da demək istəyirəm ki, yəni çox da komediyaya üstünlük vermək lazım deyil. Düzdür, gülüş insanı cavanlaşdırır, amma çox da komediyaya üstünlük vermək lazım deyil. Bir həyatı cəhətdən, bir dramatik cəhətdən olan tamaşalara baxmaq lazımdır, ən çox da kitablar oxumaq lazımdır. Sizcə insanlar müasir günümüzdə həyatlarının hansı anlarını səhnədə görmək istəyərlər, yaxud istəyirlər? Aktyor kimi? Bəli. Yəni bir aktyor olaraq. Valla, mən indi insanların həyatını bilmirəm. Məncə,
hər insan onu istəyər. Yəni, belə deyim də, mən indi bir çox çətinliklərə yaşamışam. Və mən özümdən deyim, yəni kimin adından danışmaq olmasın, yəni özümdən deyim, mən mənim məşəlçin yaşadığım çətinlikləri falan, onları istəyərdim canlandırmaq. Nə kimi çətinlikləri? Hazır ki günümüzdə, yəni sizin... Yox, bilirsiniz də məndə. Bəli, bəli. Yəni, bir çox problemlər olub o vaxtdan bəri, hadisəyə düşmüşəm. Ondan sonra özüm, yəni necə deyim, insan düzdür, yıxılmışam. Amma öz, necə deyələr, mənəvi cəhətdən yıxılmamışam. İndiyə qədər, yəni, bunu hər kəs, yəni məni tanıyan hər kəs deyə bilər ki, İmranın nə qədər pozitiv bir insandır. Yəni, yıxılmamışam. O şeyləri, məsəl üçün, canlandırmaq istəyərdim və necə deyərlər, insanlara göstərmək istəyərdim ki, yəni, belə olmaq lazımdır. Mən indi özümü tərifləmirəm, amma bəzi cəhətdən, yəni mənə yazanlar olur, təbii ki, sual verənlər olur ki, sən necə belə bu qədər yəni, problemləri yaşamışsan, mən demirəm, çox böyük, yəni belə. Şükür, yəni bugünümüzə. İndi hər şey yaxşıdır. Yəni, suallar verən olur, siz necə oldu ki, belə özünü toparlaya bildin, necə oldu ki, belə pozitiv olursan, gülürsən, hər şey qaydasındaymış kimi davranırsan. Bu şeylər, yəni, insanlara maraqlı gəlir. Ona görə də bunları göstərmək istəyərdim, yəni. Bəli. Əsas teatrı Adamlar və Sıçanlar əsəri ilə gənclərin rəğbətini daha da qazandı. Aha. Bu haqda danışardınız. Düzünü deyim, mən elə Əsas teatrında ilk elə Adamlar Sıçanlar tamaşası ilə necə deyim, səhnəyə çıxmışam ilk dəfə. Bəli. İlk dəfə aktyorluğa, yəni o tamaşa ilə başlamışam. Belə olub, yəni kollec vaxtı olub, oxuduğum vaxtlar olub, KVM falan keçirmişik, universitetlər arası, nə bilim, belə bəzi tədbirlərdə, yəni aktyorluqla bağlı olan şeylərdə iştirak eləmişəm. Özümün də həvəsim olub. Mən belə deyim də, indi gəlin, teatra gəlişimdən başlayayım sizə. Bəli, bəli. Teatra gəlişim, ilk öncə, Orxan Adgözəl adlı bir dostum var, onun sayəsində oldu. Yəni bizim bədi rəhbərimiz Niyad Qulamzadə, Orxan ilə dost. Orxan bizim teatrda işləyirdi, orada çalışırdı. Məndən qabaq onlar Yuxum tamaşasında, Dum tamaşası və bir çox tamaşaları göstərmişdilər. Ondan sonra Adamlar Sıçanlar tamaşasında Orxan mənə dedi ki, bəs belə bir iş var, işləyirsənsə, yəni bizə qatıla bilərsən. Ondan sonra Niyad gəldi, bizdən danışdı, elədi falan filan, dedi belə-belə falan, başa saldı hər şeyi. Ondan sonra başladıq məşqlərə, reklamlarımız çıxdı falan, çəkilişlər oldu. Ondan sonra ilk dəfə opera və balet teatrında dediyiniz kimi çıxış elədik və çox gözəl alındı. Düzdür, biraz problemlərimiz var idi, amma əsas odur ki, tamaşaçıya o emosiyanı ötürə bildik. İlk dəfə də mənim teatra gəlişim Adamlar və Sıçanlar tamaşası ilə başladı. Bəli. Oynadığınız rol haqqında nə deyə bilərsiniz Adamlar və Sıçanlar əsərində? Oynadığım rol haqqında əslində, belə deyim də, rolları biz seçmədik. Yəni, biz özümüz seçməmişik. Yenə deyirəm, bizim bədi rəhbər Niyad Qulamzada bizə yəni, çağırdı, oturduq. Yəni, sən bu rol da, sən bu rol səndir falan. Biz başladıq, ondan sonra rollarımızla tanış olmaq. Mən kitabını da oxumuşam, filmini də seyr eləmişəm, Adamlar və Sıçanlar tamam.
əsərini. Başladım rolla tanış olmağa, başladım özümü həmin rolda görməyə. Ümumiyyətcə, aktyorluqda belə bir şey var ki, burada indi mən İmranım. Amma səhnədən İmran deyildi. Slim olaraq çıxış edirdim. Yəni, ümumiyyətcə, mən o rola girəndə də, məşqdə də falan da, yəni, İmranı qoyurdu bir qırağa. Yəni, tək, ümumiyyətcə, aktyorda belə olur da, İmranı, məsələn, özünü qoyursan bir qırağa, çalışırsan, həmin insanı maksimum dərəcədə canlandıra biləsən. Canlandırdığınız obrazda, yaxud obrazlarda özünüzü tapa bilirsinizmi? Yəni, xarakter olaraq, yaxud görünüş olaraq? Tapmışam, hə. Yəni, bunu mən əslində orada məşq prosesi gedəndə də yəni, sual verirdilər ki, bəs, Bədir rəhbərimiz sual verirdi ki, bəs, nə kimi görürsən, bu insan, yəni, nə inir? Məsələn, fermada gedir də söhbət, adamlar və sizlər söhbətdə. Bu insan orada nə inir? Nə işlə məşğuldur? O nə inəmək istəyir gələcəkdə? İnsanların münasibəti necədir? Yəni, belə-belə şeylər. Onları və çalışırdım mən özümdə, onu tapım. İmran bəy, sizcə hazırki günümüzdə teatra marağı artırmaq üçün nələr edilməlidir? Yaxud aktyorlarımız, teatr heyəti? Nələr etməlidir? Bu suala əslində gözəl bir sualdır. Ən əsası da, necə deyim, nəzəri yox, praktiki cəhətdən müəyyən tədbirlər olmalıdır. Varlardır, kurslar olmalıdır, müəyyən tədbirlər olmalıdır, daha yaxşı layihələr olmalıdır. Gözəl, yəni əsərlər var. Seçilməlidir onlar. Onlar üzərində tamaşa qurulsa, məncə daha yaxşı olar, daha inkişaf irəli gedər. Sizcə tamaşaçılar nə istəyir? Səhnədə tam olaraq nəyə görməyə çalışırlar? Tamaşaçı reallığı görmək istəyir, ən əsasıdır. Yəni, süniliyi istəmir. Yəni, düzdür, indi mən belə profesional aktör kimi danışmayım. Amma reallığa üstünlük vermək lazımdır. Yəni, maksimum sürətdə sən o obrazın içində olmalısın. Və sizcə hazırda ölkəmizdə, teatr sahəsində hansı tədbirlər, hansı islahatlar keçirilsə daha effektiv təsir göstərər teatrın inkişafına? Teatrın inkişafı yox, bayaq da dediyim kimi, yəni, layihələr olmalıdır. Maraqlı, yəni, mən indi getmişəm, tamaşaya gedirəm, yəni, vaxtım olanda baxıram, görürəm, amma o qədər gözəl, məsəl üçün, əsərlərimiz var ki, bizim özümüzün, məsəl üçün, əsərlərimiz var, bizim özümüzdən götürək, mən hələ qırağa çıxmıram. Yəni, o qədər gözəl əsərlərimiz var, onları götürüb canlandırsaq, üstündə işləsək, belə bir layihələr qurulsa, məncə daha yaxşı olar. Sizcə, tamaşalarda bəzən olur aktyorların süni oynamağı və bu kimi hallar. Tamaşaçıları uzaqlaşdırır bu hallar. Uzaqlaşdırır. Bəs bunları aradan qaldırmaq üçün, daha doğrusu tamaşaçıya hiss etdirməmək üçün? Aradan qaldırmaq üçün deyəndə ki, o aktyorun özündən asılıdır. Onları da aradan qaldırmaq üçün, mən deyirəm də, bayaq da vurguladığım kimi, praktiki cəhətdən çox, necə deyərlər, işləmək lazımdır öz üzərində. Yəni, mühüm deyil sən bir tamaşaya gedəsən, məşq edəsən. Hətta əgər sən aktyorsansa, evdə özünlə məşğul olmalısan. Yəni, biz də məşğul olmuşuq. Tamaşa qabağı mən özüm, məsələn, belə deyim də, evdə həmin obrazı canlandırmaq üçün güzgün qabağında dayanıb öz-özümə məşq edirdim. Yəni, bu məşqlər olmalıdır aktyorda. Teatrın ən çox sevdiyiniz tərəfi nədir? Teatrın, tamaşanın, səhnənin? Səhnə arxası. Daha rahat olduğunuz üçün yoxsa? Hə.
Yox, mən ümumiyyətlə ilk dəfə çıxanda həyəcan demirəm, yox idi, var idi. Amma o ki, çıxırsan, tamaşaçını görürsən birinci dəfə, ondan sonra bir sənin bütün həyəcanın itir. İstər-istəməz o tamaşaçının sənə ötürdüyü emosiyanı hiss edib, sən istər-istəməz o rolun içində özünü təsəvvür necə deyələr, görürsən bir istər-istəməz o rola girməyə məcburiyyətində qalırsın. Belədir. Gələcək istəklərinizdən danışardınız bizə. Gələcəkdə hansı planlarınız var, yaxud özünüzü harada, hansı tamaşalarda görmək istərdiniz? Tamaşalarda görmək istəyərdiniz deyəndə, mənim üçün əslində bayaq da dediyim kimi aktör üçün yəni, şey yoxdur. Mənim üçün, yəni, mən kimisə yerinə danışmaq istəyirəm, amma mənim üçün yəni, fərqi yoxdur. Hansı yəni, tamaşa olur olsun. Maksimum yəni istədiyim dərəcədə mən istəyərəm ki, yəni orada özümü görüm, canlandıra bilim. Yəni onu etməliyəm də. Bu aktyorda olmalıdır. Fərqi yoxdur. Gələcəkdə yəni nə sahə olur, hansı tamaşa olur, hansı layihələr olur olsun. Orada yəni canlandırmaq istəyərdim. Amma qaldı gələcək planlarıma. Gedmək istəyirəm, məsəl üçün, kurslar var. Aktyorlar. Yəni, mən nəzəri cəhətdən oxumamışam, İncəsənət Üniversitetini oxumamışam. Hal-hazırda İnşaat Kollecində oxuyuram. Bu il inşallah bitirmək üzrəyəm. Yəni, İncəsənət sahədə təhsilim yoxdur. Nəzəri cəhətdən yoxdur. Amma praktiki cəhətdən də yəni, o qədər özümdə görmürəm hələ ki. Hələ ki, iki dəfə yəni, səhnəyə çıxmışam. Yəni, o qədər də düzdür, tamaşaçılar bəyənib. Yəni, yazan var, deyən var ki, yəni, çox gözəl çıxış elədiyiz falan filan. Amma mən bir aktor olaraq özümdə hələ ki, necə deyim, o səviyyəni hələ ki, görmürəm. Çünki üzərimdə işləməliyəm. Yəni, əgər bu yola girmişəmsə, yəni bu yoldaymsa, aktyoramsa və üzərimdə çox çalışmalıyam, bunu başa düşürəm, hazırki vəziyyət. İmran bəy, fəaliyyətiniz ərzində qarşılaşdığınız problemlərdən danışardınız bizə? Əslində, teatrla bağlı yəni bizim bir çox problemlərimiz olur. Yəni, bildiyiniz kimi bizim teatr müstəqil teatr kimi gedir, yəni maliyyələşdirilməyib hələ ki. Amma belə yəni sponsorlarımız olub. Məsələn, Adamlar və Çıçanlar tamaşasında bizə Amerika səfirliyi dəstək oldu, sağ olsunlar. Məkanla bağlı problemlərimiz olub, yəni bu cür problemlər olub, amma biz istəyərdik ki, yəni maraq sözümüzü artırır yavaş-yavaş. Biz istəyərdik ki, daha çox sponsorlar, yəni belə dəstək olsunlar bizə. Yəni müəyyən qurumlar. Biz hələ qarşıda indi tamaşalarımız olacaq inşallah. Onu da deyim ki, ikinci tamaşamızda bizə Access Bank sponsorluq elədi. Sağ olsun, buradan da təşəkkür edirəm. Amerika səfirliyinə də, Access Banka da, bütün kollektivə. Yəni, bu cür problemlərimiz olur. Hələ hal-hazırda da var o problemlərimiz. Teatrdan başqa gündəlik həyatınızda daha nələrlə maraqlanırsınız? Gündəlik həyatımda fəaliyyətim dediyim kimi, İnşaat Kollecində oxuyuram. Hal-hazırda inşallah bu il bitirmək üzrəyəm. Günləri həyatımda dostlarımla yəni oluruq çox vaxt. Belə yəni çox vaxt evdə oluram, kitab oxuyuram. Müəyyən
tədbirlər olanda qoşuluram. Keçən səfər bizim Milli Konservatoriyada məsələn Muğam festivalı idi. Dəvət eləmişdilər. Yəni ora getmişdim. Sonra teatrlara çox vaxt gedirəm baxmağa. Yəni fərqi yoxdur isə dəvət eləsələr, eləməsələr də. Yəni mən istəyirəm, yəni bu fəaliyyəti davam elətdirim bu sahədə. Və bu işlərlə məşğul oluram. Yəni təhsilimlə bağlı bitirəcəm və inşallah hələ ki o ikinci planda qalır. İmran bəy, son olaraq teatr sevərlərə, tamaşaçılarımıza ürək sözləriniz? Tamaşaçılara ürək sözlərim qarşıdan Novruz bayramı gəlir, dediyimiz kimi. Mən bütün Azərbaycan xalqını və bütün teatr sevərləri təbrik edirəm bayram münasibəti ilə. Həmçinin sizi. Çox sağ olun. Teatr sevərlərə onu demək istəyirəm ki, yəni başda da vurğuladığım kimi çox yəni komediya janrı olan şeylərə üstünlük verməsinlər. Yəni bu mənim öz fikrimdir. Verməsələr daha yaxşı olar. Daha necə deyərlər, öz dünya görüşünü dramatik şeylərə üstünlük versələr daha dünya görüşü daha çox ola bilər, maariflənmə daha çox ola bilər. Yəni onu da demək istəyirəm ki, yəni teatrı sevin, teatrla maraqlanın və gözləyin inşallah qarşıdan tamaşalarımız, yeni tamaşalarımızla görüşənə qədər. İmran bəy, dəvətimizi yerə salmayıb gəldiyiniz üçün sizə təşəkkürümüzü bildiririk. Çox sağ olun. Siz sağ olun. Təşəkkür edirəm dəvətinizə görə. Çox maraqlı oldu, xoş oldu. Təşəkkür edirik. Dəyərli izləyicilərimiz, biz ayrılan efir vaxtı sona çatdı. Çəkiliş zamanı göstərdiyi dəstəyə görə Qaylan Olanca təşəkkürümüzü bildiririk. Sağ olun, sağlıqla qalın.